Salam əzləyicilərimiz, Qalanyusun növbəti və vacib buraxılış efirdədir. Bəli, çünki vacib ona görə deyirəm ki, bizim üçün və milli mənəvi dəyərlərimiz üçün çox mühüm bir əhəmiyyət daşıyır. Deməli, bu günləri Nikol Paşinyan Ermənistan Respublikasının başnaziri, hələ bilinmir başnaziri qalacaq yoxsa gedəcək, amma faktiki başnaziri Nikol Paşinyan deməli Amerika Birləşmiş Ştatlarındakı erməni diasporası ilə görüş keçirdi və görüşdə ermənilərlə, oradakı erməni ictimaiyyəti ilə, erməni diasporunun üzvləri ilə geniş əhatəli bir söhbət aparıb və bilirsiniz ki, Amerika Birləşmiş Ştatlarında erməni lobbisi çox güclü lobbidir. Bəlkə də Yahudi lobbisindən sonra ikinci yerdədir, bunu deyə bilərik. Çox güclü lobbidir. Belə bir şey ki, belə deyək, Xocalı qətliamında, Xocalı soyqırımındakı bizim soydaşlarımızın kadrlarını öz kadrları kimi göstərib qələmə verən, 92-ci ilin, 93-cü ilin kadrları kimi göstərib qələmə verən bir lobbidir və inandırmağa bacaran bir lobbidir. Ona görə də erməni lobbisi Amerika Birləşmiş Ştatlarında ən güclü lobbilərdən biri sayılır və Nikol Paşinyan da hazır ki, vəziyyətdə öz belə deyək, kürsüsünü möhkəmləndirmək məqsədi ilə məhz Amerika Birləşmiş Ştatlarındakı erməni diasporuna bir növ müraciət etmiş sayıldı və onlarla söhbət apardı. Lakin ən maraqlı məsələ nədir? Oradakı Azərbaycan ictimaiyyəti və Azərbaycan diasporunun üzvləri çox maraqlı bir addıma imza atdılar. Səhv eləmirəmsə, həmin tədbir Nikol Paşinyanın qatıldığı tədbir Los Angeles şəhərində keçirilib və həmin tədbirdə Azərbaycan tərəfi, Azərbaycan diasporu üzərinə müxtəlif şüarlar yazılmış. Mənaca Qarabağın işğalından əl çəkin, Qarabağ Azərbaycanındır, Qarabağ Azərbaycana məxsusdur mənasını əks etdirən, ingilis dilində sözlər yazılan, plakat daşıyan deməli, təyyarə qaldırıblar havaya və təyyarə səhərdən axşama qədər Los Angeles səmasında uçub və təkcə ermənilərin diqqətini cəlb eləməyib, belə ki, bütün ərazidə olan insanların və Los Angeles bilirsiniz ki, çox böyük megapolisdir və milyonlarla insan yaşayır, işləyir orada. Deməli, oradakı insanların çox böyük marağına səbəb olur və şüarın ingiliscə yazılması Azərbaycan həqiqətlərini bir növ Los Angeles əhalisinə çatdırmağa xidmət edir və Nikol Paşinyanın bu addımı mübaliğə etmək cəhdi boşa çıxıb. Belə ki, onlar çalışırlar ki, belə deyək, bir növ bunu boykota dəvət eləsinlər, bir növ boykot deməzdim, bir növ qeyri-ciddi və qeyri-etik addım kimi qələmə versinlər. Lakin burada təbii ki, heç bir qanun pozuntusu yoxdur. Hər kəs bu istiqamətdə azad təbliğat və təşviqatını apara bilər. Təşəkkür edirik.